Şanlı Qarabağımız Avropa arenasında növbəti həlledici sınağına çıxır. Bu tamam yoxsa davam oyunudur. Səfərdə 1-0 hesablı minimal məğlubiyyət heç nəyi bitirməyib. Hər şey doğma meydanda bizim gözümüzün önündə həll olunacaq. Qarabağın indi bizə daha çox ehtiyacı var. Komandamızın geri dönüş etməsi, rəqibi təzyiq altına salması və növbəti mərhələyə adlaması üçün tribunalardan gələcək o möhtəşəm gücə ehtiyacı var. Bu oyun təkcə Qarabağ azarkeşlərinin yox, bütün Azərbaycanlı futbol sevərlərin oyunudur. Rəngindən, dəstəklədiyi klubdan asılı olmayaraq ölkə futbolunun nüfuzu üçün hər birinizi bir bayraq altında birləşməyə çağırırıq. 13 avqust saat 20-də Tofiq Bəhramov adına Respublika stadionuna gəl. Tribunaları son yerinə qədər dolduraq. 90 dəqiqə boyunca bir an belə susmadan komandamıza 12-ci oyunçu olaq. Rəqibə Tofiq Bəhramov adına stadionun əsl atmosferini göstərək. Biletini al, stadionda yerini tut. Bu geri dönüşü birlikdə yazaq. Gəl play-offa birlikdə addımlayaq.